Rəbbimizin şükürlər olsun, bu gözəl vaxta görə Rəbbə minnətdaram. Sizinlə daha bir gün birlikdə keçirməyimizə görə Rəbbə minnətdaram. Əziz bacı qardaşlar, sizləri Rəbbimiz İsa Məsih məhəbbəti ilə salamlayıram. Sizin hər birinizi salamlamağa şadam. Şükür Rəbbə. Kəlamı öyrənməyə davam edək. Başlamazdan qabaq istəyirəm qısaca dua edim. Qoy Tanrı ürəklərimizi İsa Məsih ismi ilə xeyir dualandırsın. Dua edək. Ucalardan ucu olan Rəbbi, sənə minnətdarıq, sənin məhəbbətinə və mərhəmətinə görə minnətdarıq. Səndən xahiş edirik Rəbb. Qoy sənin sözün ürəklərimizə düşsün. Hər şey görə sənə minnətdarıq. Amin. Rəbbimizə şükürlər olsun. Biz indi kəlamı öyrənməyə davam edəcəyik. Bizim bugünkü mövzumuz belə adlanır. Nurunuz insanlar qarşısında parlasın. Belə maraqlı mövzudur. Gəlin baxaq görək bu haqda kəlamda nə yazılıb. Kəlamdan ilk oxuyacağımız yer Mattanın müjdəsi 5-ci fəsil 16-cı ayədir. Eləcə də sizin nurunuz insanların qarşısında elə parlasın ki, onlar xeyirxah işlərinizi görüb göylərdə olan atanızı izzətləndirsinlər. Rəbbə şükürlər olsun. Araşdırmadan qabaq gəlin 13-cü ayəni oxuyaq. Bizdə tam təsvirin yaranması üçün konteksti oxuyaq. Siz yer üzünün duzusunuz, amma duz öz dadını itirərsə nə ilə duzlanar? Artıq çölə atılıb insanlar tərəfindən tapdalanmaqdan başqa bir şey yaramaz. Siz dünyanın nurusunuz. Dağın zirvəsində qurulan şəhər gizli qala bilməz. Heç kim çırağı yandırıb qabın altına qoymaz. Əksinə, çıraqdana qoyar ki, evdəkilərin hamısını işıqlandırsın. Eləcə də sizin nurunuz insanların qarşısında elə parlasın ki, onlar xeyirxah işlərinizi görüb göylərdə olan atanızı izzətləndirsinlər. Şükür Rəbbə. Bu Məsih'in dediği dağüstü vəzdir. Gəlin biraz araşdırmağa çalışaq. Nurunuz insanlar qarşısında parlasın kəlməsi nə deməkdir? Xatırlarsınız da, biz yeni bir mövzunu keçməyə başladıq. Məsihçi kənarda olan yaxını ilə necə rəftar etməlidir? Onlar imanlı deyirlər. Bəs onlar bizi necə qəbul edirlər? Biz çox zaman Məsih haqqında danışmağa çalışırıq. Çox zaman onun heç bir təsiri olmur. Çünki bizim əməllərimiz, dediklərimiz ilə üst-üstə düşmür. Çox zaman belə hərəkətlər insanları çaşdırır. Onlar düzgün sözlər deyirlər, lakin məğzi tam başqa olur. Burada Məsih əməllərimizin insanlar qarşısında parlamasının çox vacib olduğunu vurğulayır. Nur nədir? Nur qaranlığı qovur. Əgər biz nuruqsa, onda parlamalıyıq. İnsanlar bizim yaxşı əməllərimizi görüb, göylərdə olan atanı izzətləndirsinlər. Biz İsa Məsih'i necə göstərə bilərik? İsa Məsih haqqında danışmaq ayrı məsələdir. Bir də var ki, biz Məsih'in dediyi kimi yaşayırıq. Bu daha çox vacib sahədir. Danışmaq asandır, lakin onu həyatda nümayiş etdirmək çətindir. Biz Məsih'dən çıxan nuru əks etdiririk. Həqiqi nuru gizlətmək mümkün olmur. Onu necə gizlətmək olar ki? Əgər sən nursansa, İsa Məsihə iman etmisənsə, onun şəhadətlisənsə, onda onu necə gizlətmək olar? Bu mümkün deyil. Bizim daxilimizdə yerləşən həqiqi nur həmişə özünü göstərəcək. İnsanlar da bu nuru bizim vasitəmizlə görəcəklər. Nur gizlətmək üçün təyin olunmayıb. Əgər biz İsa Məsihə iman etmişiksə, onu insanlardan gizlətməyə ehtiyac yoxdur. Kim olduğunu bildirmək istəmirsən. Əksinə, biz parlamalıyıq. Göstərməliyik ki, ilahi nur bizim ürəyimizdə yerləşir. Həqiqi iman həmişə yaxşı əməllər edəcək.
Lakin yaxşı əməllər heç vaxt lazımı imanı əks etdirmir. Sanki burada bir ziddiyyət var. Əslində burada heç bir ziddiyyət yoxdur. Mən istəyirəm deyəm ki, həqiqi iman yaxşı əməllərlə özünü göstərməlidir. Siz deyə bilərsiniz ki, axı insanlar yaxşı işlər görə bilirlər. Bəli, onlar Rəbbi tanımasalar da yaxşı işlər görürlər. Lakin bu imanı təzahür etmir. İnsan yaxşı işlər görə bilər, lakin bu imanı təzahür etmir. Bizim iman isə yaxşı işləri təzahür edir. Ona görə də Məsih deyir, əgər siz həqiqətə iman etmisinizsə, onda öz həyatınızda yaxşılığı insanlara göstərməlisiniz. Onda insanlar sizin həyatınıza baxanda sizin kimi olmaq istəyəcəklər. Biz 16-cı ayədə oxuduq. Eləcə də sizin nurunuz insanların qarşısında elə parlasın ki, onlar xeyirxah işlərinizi görüb, göylərdə olan atanızı izzətləndirsinlər. Faktik olaraq Məsih konteksti bu sözlərlə bitirir. Göylərdə olan atanı izzətləndirmək üçün onu bizim vasitəmizlə görməlidirlər. Mən Məsihi öz həyatımla göstərə bilərəm. Hər birimiz Məsihi öz həyatımızla göstərə bilərik. Ona görə də bu çox vacib məqamdır. Məsih deyir, bəhrələrindən tanıyacaqsınız. Bizim xidmətimizin bəhrəsi və nəticəsi nədir? İnsanlar yaxşı bəhrəni görəndə, göylərdə olan atamızı izzətləndirirlər. Mən xatırlayıram ki, hələ imanlı deyildim. Müxtəlif tipli imanlıları görürdüm. Elələri vardır ki, həqiqətən də öz əməlləri ilə atanı izzətləndirirdilər. Mən də həmişə onlara heyran olurdum. Deyirdim, o insanlara görə Rəbbə şükürlər olsun. Həmişə atanı izzətləndirmək istəyirdim. Baxırsan ki, kimsə yaxşı əməl edib, sən isə atanı izzətləndirirsən. Çünki mən başa düşürdüm ki, bu Rəbbin nurunun əksidir. Mən həmişə o insanlara görə Rəbbə şükür edirdim. Lakin həmçinin başqa cür insanlar da vardı. Onların dedikləri ilə əməlləri üst-üstə düşmürdü. Onlar əksinə insanları Məsihdən uzaqlaşdırırdılar. Bilirsiniz, indiki zamanda iki tərəfli mövqe var. Əksinə insana baxanda büdürürsən. Çünki onun əməlləri Məsihin dedikləri ilə üst-üstə düşmür. Rəbbə şükürlər olsun. Məsih deyir ki, biz bu dünyanın nuru və duzuyuq. Əziz bacı qardaşlar və əziz dostlar, biz elə yaşamalıyıq ki, bir çox insanların həyatlarına nur gəlsin. Çünki insanlar bizə baxanda özləri üçün çıxarış etsinlər. Biz həqiqətən mi həqiqiyik? Yoxsa özümüzü həqiqi kimi göstəririk? Rəbbə şükürlər olsun. Gəlin daha bir yerə baxaq. 1-ci Petr məktubu 2-ci fəsil 12-ci ayəni açaq. 11-ci ayədən oxuyaq. Sevimlilər, sizə yalvarıram. Cana qarşı mübarizə aparan cismani ehtiraslardan uzaqlaşın. Çünki siz bu dünyada qərib və gəlməzsiniz. İmanlı olmayanların arasında yaxşı həyat tərzi sürün ki, sizi pislik edən adamlar kimi təqsirləndirib, böhtan atsalar da, yaxşı işlərinizi müşahidə edib, Allahın onlara yaxınlaşdığı gündə onu izzətləndirsinlər. Rəbbə şükürlər olsun. Baxın, burada bizə bir tövsiyyə verilir. O deyir, yaxşı həyat tərzi sürün, özünüzü düzgün aparın, kəlama əsasən hərəkət edin. İnsanlar bizim yaxşı əməllərimizi görüb, Rəbbimizi izzətləndirsinlər. Biz bütpərəslərin arasında yaşayırıq. İnsanlar da bizə nəzarət edir. Düşünsək ki, insanlar bizim necə yaşamağımıza nəzər yetirmirlər, onda səhv edərik. İnsanlar biz harda olsaq belə bizə nəzarət edirlər. İşdə ola bilərik,
Qonaq burada ola bilərik və daha hardasa ola bilərik. İnsanlar həmişə bizə nəzarət edəcəklər, bizə baxacaqlar. Biz həqiqətənmi Tanrının evladlarıyıq? Çünki biz iman və Tanrının səltənəti haqqında danışanda başa düşməliyik. Belə şeylərin arxasında vacib məqam var. Biz təkcə deməməliyik, həm də dediyimizi icra etməliyik. Bu çox vacibdir. Burada yazılıb, sevimlilər, sizə yalvarıram. Cana qarşı mübarizə aparan cismani ehtiraslardan uzaqlaşın. Biz ətrafımızda yaşayan insanlara görə məsuliyyət daşıyırıq. Siz deyə bilərsiniz ki, bu belə deyil. Biz o insanlara görə cavab deyil. Biz İsa Məsih şəxsi xilaskar kimi qəbul edəndən sonra təkcə özümüzə görə deyil, bizi əhatə edən insanlara görə də cavab deyik. Biz nəyi düz, nəyi səhv edə bilərik? Burada yazılıb, qərib və qəlmələr kimi sizə yalvarıram. Kəlam deyir ki, biz qərib və qəlmələrik. Bu yer üzərində müvəqqəti yaşayırıq. Kəlam deyir ki, cismani itirazlardan uzaq olun. Biz istədiyimiz kimi yaşaya bilmərik. Qoy bizə baxmasınlar deyə bilmərik. İnsanlar bizə baxırlar. Ona görə də biz sakit və rahat həyat tərzi sürməliyik. İnsanlar bizim yaxşı əməllərimizi görüb, atanı izzətləndirsinlər. Kəlam deyir ki, bədən ehtirasları həmişə cana qarşı mübarizə aparacaq. Lakin biz özümüzü qorumalıyıq. Qoy insanlar bizim vasitəmizlə büdürəməsinlər. Bu çox vacibdir. Ona görə də imanlı insan olaraq başqalarına görə məsuliyyət daşıyırsan. Mən imanlı insanam. Əgər mən nuru göstərməsəm, insanları büdürədə bilərəm. İnsanlar mənim vasitəmlə yıxıla bilərlər. Təsəvvür edirsinizmi? Kəlam deyir ki, vay o adamın halına, kimin vasitəsilə büdürəmə gəlir. Təsəvvür edin ki, insanlar mənim vasitəmlə büdürəyirlər. Axı bu böyük bəladır. Kəlam deyir, yaxşısı budur ki, siz heç doğulmazdınız. Əlbəttə ki, biz hər addımımızı hesaba ala bilmərik, lakin yenə də bizdə özünə tənqid olmalıdır. Biz başa düşməliyik, özümüzə nəzarət yetirməliyik. Kəlam deyir, güzgüyə baxın. Güzgü də müqəddəs kəlamdır. Mən Məsihdə nə dərəcədə düzgün yaşayıram? Məni əhatə edən insanlar qoy büdürəməsinlər, əksinə göylərdə olan atamızı izzətləndirsinlər. Bu, sənin və mənim üçün olduğu kimi, həm də bizə əhatə edən insanlar üçün böyük xeyir dua olacaq. Ona görə də çox zaman müjdənin təbliği sözlər deyil. Bizim həyatımızdır. İnsanlar bizim həyatımıza baxırlar. Həyatımız dediklərimizlə nə dərəcədə üst-üstə düşür. Nə üçün bugünkü gündə insanlar çox büdürürlər, Məsihi qəbul etmək istəmirlər? Çünki onlar nuru görmürlər, ona görə də büdürürlər. Onlar nəyinsə saxta olduğunu görürlər, onu qəbul etmək istəmirlər. Ona görə də biz düzgün həyat tərzi sürəndə, cana qarşı yüksələn bədən ehtiraslarından uzaqlaşanda, Kəlam deyir ki, belə etməklə insanları əldə edə biləcək. İnsanlar bizə baxanda, bizdə olanı arzulayacaqlar. Şükür Rəbbə. Burada yazılıb, imanlı olmayanların arasında yaxşı həyat tərzi sürün ki, sizi pislik edən adamlar kimi təqsirləndirib, böhtan atsalar da, yaxşı işlərinizi müşahidə edib, Allahın onlara yaxınlaşdığı gündə onu izzətləndirsinlər. Bizi nəyə görəsə pisliyirlər, çox zaman insanların gözündə tir kimi oluruq. Elə insanlar var ki, həmişə imanlılara qarşı barmaq uzadırlar. Bunlar nə imanlılardır belə? Görmüşük belə imanlıları. Təsəvvür edirsinizmi? Onlar həmişə imanlıları üçüncü növ insanlar kimi baxırlar. Lakin onlar yaxşı əməlləri görəndə, dürüst olduqlarını görəndə, İsa Məsihi, ölkəmizi, bu ölkədə yaşayan insanları sevdiyimizi görəndə fikirləri dəyişilir. Onlar bizə başqa cür baxmağa başlayırlar. Deyirlər ki, onlar əsl imanlılardır. Çünki onların əməllərini görürlər. O başqaları kimi deyil. Təsəvvür edirsinizmi?
İnsanlar bu fərqi görəndə onları aldatmaq olmur. Onlar başa düşürlər ki, həqiqətən də bu insan vasitəsilə Tanrı hərəkət edir. Rəbbə şükürlər olsun. Biz belə hərəkət etməliyik. Gəlin daha bir yerə baxaq. Filiplərə məktub 2-ci fəsil 15-ci ayəni oxuyaq. Çox maraqlı ayədir. Burada yazılıb, nöqsansız və saf olaraq bu əyri və azmış nəsil arasında Allahın ləkəsiz övladları olasınız. Onların arasında dünyanın nuru kimi parlayın. Rəbbə şükürlər olsun. Çox gözəl sözlərdir. Gəlin 12-ci ayədən oxuyaq. Belə isə ey sevimlilərim, həmişə itaatli olduğunuz kimi, yalnız mən yanınızda olanda yox, xüsusən yanınızda olmadığım bu anda belə qorxu və lərzə ilə xilasınızı əməllərinizdə göstərin. Filiplər 2-ci fəsil 12-ci ayədə deyilir ki, qorxu və lərzə ilə xilasınızı əməllərinizdə göstərin. Biz xilasımızı hələ tam başa çatdırmamışıq, lakin biz onu başa çatdırmağa davam edirik. Kəlam deyir ki, qorxu və lərzə ilə xilasınızı əməllərinizdə göstərin. Çünki sizdə fəaliyyət göstərən Allahdır. Belə ki, onun xoş məramını həm istəyirsəniz, həm də bunun üçün fəaliyyət göstərirsiniz. Rəbbə şükürlər olsun. Gəlin, davam edək. Hər şey şikayətlənmədən, mübahisə etmədən yerinə yetirin. Bu çox vacibdir. Hər şeyi şikayətlənmədən, mübahisə etmədən yerinə yetirməliyik. Biz Məsihin dediklərini rəhbər tutmalıyıq. O belə sözlər deyir. İmanlıya, hər şey xeyirliyədir. Bizim həyatımızda nə baş versə belə. Deyimə nədən yaranır? Nə vaxt insanda İstədiyi alınmır, mani olur, insan onda deyinməyə başlayır. Mən elə bildim alınacaq, mən Tanrıya dua etdim, Tanrı isə mənə heç nə vermədi. Bilirsinizmi, biz imanlı insanlar ki, başa düşməliyik. Məsihin dediyi kimi yaşamalıyıq, bu çox vacibdir. Deyinmədən, hər şeyi Rəbdən qəbul etməliyik. Bizim həyatımıza istənilən vəziyyətlər gələ bilər. Bizimlə nə baş verəcək, ağlımıza belə gətirə bilməliyik. Biz o vəziyyəti Rəbdən gələn kimi qəbul etməliyik. Kəlam deyir, hər şey şikayətlənmədən, mübahisə etmədən yerinə yetirin. Çünki biz Tanrının əlindəyik. Tanrı hər şey bilir və nəzarət edir. Əgər biz deyinmədən hər şeyi qəbul etsək, mən əminəm ki, insanlar bunu görəcək. Bu, bir çox insanlar üçün böyük xeyir dua olacaq. Baxın, deyinmək yer üzərində olan ən qorxulu hərəkətdir. Kəlama baxsaq görərik ki, Tanrının xalqı həmişə deyinirdi. Deyinmək onları böyük problemlərə düçar edir. Biz görürük ki, deyindiklərə görə bu insanlar səhrada həlak oldular. İnsanlar deyinəndə Tanrı onları imansız adlandırırdı. Məgər Tanrı bizim həyatımızda az iş görüb? Məgər Tanrı bizim həyatımızda az möcüzə edib? Əgər biz indiki zamanda çətin dönəmlərdən keçiriksə, onda deyinməliyikmi? Əsla, atamızı hissətləndirməliyik. Rəbdən gələn kimi qəbul etməliyik. Sonra 15-ci ayədə yazılır. Nöqsansız və saf olaraq bu əyri və azmış nəsil arasında Allahın ləkəsiz övladları olasınız. Onların arasında dünyanın nuru kimi parlayın. Həyat sözünü təqdim edin. Qoy Məsihin zühur edəcəyi gündə fəxr edə bilin ki, nə boş yerə cəhd etdim, nə də boş yerə zəhmət çəkdim. Lakin sizin imanınızın qurban və xidməti üzərinə İçimə təqdimi kimi töküləcəyinə də sevinirəm və hamınızın sevincini şərikəm. Siz də məhz bunun üçün sevinin və mənim sevincimə şəkillik olun. Rəbbə şükürlər olsun, Həvari Pavin imanlara belə ruhlandırıcı məktubu var. Burada belə bir başlıq da var. Xilasınızı əməllərinizdə göstərin. Düzgün qəbul etmək necə də vacibdir, onda yaşamaq asan olacaq. Bilirsinizmi, mən artıq 20 ildən çoxdur ki, imanlıyam, pastıram. Mənim həyatımda müxtəlif hadisələr olub. Məndə belə biblik prinsip var. Ağlamaq lazım deyir. Həmişə Rəbdən gələn kimi qəbul etmək lazımdır.
Kel deyir, həmişə sevinin. Hətta sevinməyə səbəb olmayanda da sevinin. Çünki Tanrı bizimlədir. Hər şey müqayisə etmək olar. Biz çox zaman hansısa vəziyyətə görə ağlayırıq. Lakin bu vəziyyəti araşdırandan sonra daha da pis vəziyyətə düşəndə başa düşürük ki, sən demə əvvəlki vəziyyət elə də pis deyilmiş. Xatırlayırsınızmı? Biz əvvəllər hamılıqla birlikdə toplaşırdıq. Bir çox insanlar bunu qiymətləndirmirdilər. İndiki zamanda isə çoxları birlikdə toplaşaraq Rəbbi izzətləndirmək üçün hər şey verməyə hazırdırlar. Görürsünüzmü? İndiki zamanda bizdə belə bir imkan yoxdur. Ona görə də hər şey müqayisə etmək olur. Rəbbə şükürlər olsun. Əziz bacı qardaşlar, qoy Tanrı sizə xeyir dua versin. Əziz dostlar, qoy Tanrı sizə xeyir dua versin. Hər birimiz başa düşüb dərk edək. Biz nuruq, biz yaxşı əməllərlə parlamalıyıq. İnsanlar bizim yaxşı əməllərimizi görüb göylərdə olan atamızı izzətləndirsinlər. Sonda mən sizə belə söz demək istəyirəm. Əgər biz kəlama əsasən hərəkət etsək, mən əminəm ki, qələbə qazanacağıq. Bir çox insanlar Tanrı'ya tərəf dönəcəklər. Onlar bizdə təkcə yaxşı əməlləri deyil, həm də Tanrını görəcəklər. Ona görə də biz belə rəftar etməliyik. Həmişə mütləşməliyik. Kəlama baxmalıyıq. Deyinmədən, şübhə etmədən qəbul etməliyik. Rəbbə şükürlər olsun. Qoy Tanrı sizə xeyir dua versin. Sağlıqla qalın, əziz bacı qardaşlar və əziz dostlar. Görüşənə dək xeyir dualı olun, Tanrı sizi qorusun. Amin.